Gürcüstan parlamentinin binası yaxınlığındakı etiraz aksiyasında vəziyyət yenidən gərginləşib. Bu barədə TASS məlumat yayıb. Bildirilib ki, Gürcüstan Daxili İşlər Nazirliyinin xüsusi təyinatlı qüvvələri parlamentin xidməti girişində etirazçıları dağıtmağa başlayıb. Polis də göz yaşardıcı qazdan istifadə edib. Agentliyin məlumatına görə polis aksiya iştirakçılarını saxlayır. Qeyd edək ki, aksiya iştirakçıları xarici təhsilin şəffaflığı haqqında qanun layihəsinə etiraz edir və onun qəbuluna imkan verməyəcəklərini bildirirlər.